Çox sağ olun hər şeyə görə. Mən sizləri təbrik eləmək istəyirəm. Bütün azarkeşlərimizi, xalqımızı təbrik eləmək istəyirəm. Və belə çətin oyun idi, amma düşünürəm ki, əsl final oyunu idi. Belə oyunlar bizə ancaq fayda verir. İlk dəfə idi ki, belə bir oyunda iştirak edirdik, belə bir final mərhələsində iştirak edirdik. Və belə şükürlər olsun Allah, hər şey bizim tərəfimizdə oldu. Hər qoldan sonra da ki, hisslər əlbəttə ki, bunu sözdən ifadə edə bilmərəm, amma belə, yəni, belə hallar olub, biz bunu... Sizin yəni, ilk təbrik edən kim oldu? Yadımda deyil. Burhan bəy, o oyunda final fitən sonra emosiyalarını saxlayamayız. Bütün, yəni... Yəni, demək olar mı? Təş, yox. Bütün Respublika ağladı, sevinç göz yaşlarıydı. Oldu belə hal, amma... Normaldır, yəni işimizdə belə hallar olur. Qurban mənim şeyhizin o qolda olan səhvindən sonra bir anlıq nə fikirləşdiniz? Yox, heç nə. Yəni səhvsiz futbol olmur. Qollar hamısı səhvdən sonra belə gəlir. Və belə normal, yəni... Belə baxmalıyıq. Bu qələbə düşünürəm ki, futbolu daha da sevdirdi Azərbaycanda. Daha da sevindi azarkeşlərimiz və futbolu maraq daha da böyüyəcək. Və belə biz azarkeşlər üçün oynayırıq və hər birini təbrik edirəm. Və düşünürəm ki, yəni bizim birliyimizə, bizim daha da möhkəm olmağımıza böyük bir faydası oldu bu oyunun. Əsas odur ki, Rosenborg-dan başladıq, yəni bu bizim yolumuz Rosenborg-dan oyundan başladı. Səfərdə 0-0 oynadıqda hamı bizi təbrik edirdi ki, böyük nailiyyət əldə eləmişik. Amma bugün Çempionlar Liqası ilə onu davam etdirdi. Sonrası nə olacaq, Allah bilir. Bilirsiniz, gələn ildən çox çətin olacaq Çempionlar Liqasında uğur qazanmaq. Çünki reqlament də dəyişir. Biz də başa düşürdük ki, ola bilsin bir də belə fürsət olmasın. Şəxsən mənim üçün ola bilsin bir də belə fürsət olmasın. Dişimizi dişimizə sıxıb, əlimizdən gələn elədi ki, yəni bu il buna nail ola bilər. Çox şükürlər olsun Allah ki, bu alındı. Bilirdi, bizi çətin səfər oyunu gözləyir. Rəqib son dəqiqəyə qədər əlindən gələnəcək ki, mərhələnin keçən tərəfi olsun. Həm də bilirdi ki, təcrübəli komandadır. Hər an bu komandan təhlükə ola bilər. Birinci dəqiqədən sonuna qədər mübarizə apardıq. Allah çox şükür olsun ki, mərhələni keçən tərəf biz olduq. Hamıya təşəkkürümü bildirirəm. Yəni, bütün Azərbaycan xalqı olaraq bunu hamımız çox istirdi, çox irəliyirdi buna. Neçə illər idi ki, buna doğru gedirdi. Çox şükür olsun ki, sonuncusu oldu bu. Keçən il bilirsiniz, Çempionlar Liqasında, keçən il çox üzücü tərk eləmişdi Çempionlar Liqasını. Bu illəri də, məsəl üçün, hazırlıq dövründə də, belə deyək, məğlubiyyətlərimiz olurdu. Hətta insanlarda bizə qarşı inamsızlıq da yaranmışdı. Amma biz birinci gündən bilirdik ki, nəyəsə nail olmaqda çox əziyyət çəkməli. Həqiqətən də komanda şəklində çox əziyyət çəkirdi. Düşündüyümüz məsələ transferlər alınmadı. Hamı gözləri transferlər gözləyirdi. Amma yəni Qurban müəllimi bir daha təbrik eləmək istəyirəm ki, transfersiz, bu boyda çətin illərə baxmayaraq, yəni zbor dövründə çox çətin illərimiz oldu. Məsələn, yığman üzvləri çox oldu, zədəliləri çox oldu. Buna baxmayaraq, yəni dünən də son nöqtəni qoyaraq Çempionlar Liqasının qrupuna düşdü. Yəni elə şeylər var ki, bəlkə çox adam hiss eləmir. Dünən 2 dəfə, 3 dəfə Qurban müəllim sistemi dəyişdi. Bu tip oyunlarda nəyəsə dəyişiklik eləmək böyük riskdir, amma onları eləyirdi. Hətta birinci hissədə məğlub olmamıza baxmayaraq, birinci hissədə girdi ki, çox yaxşı futbol oynayırsınız, biz bu mərhələni keçəcək, mən sizə inanıram. Və sonuçta da komanda şəklində Allah çox şükür olsun ki, buna nail olduq. Bütün xalqımızı təbrik edirəm. Həqiqətən də bu tək bizim qələbəmiz deyil, bu komanda bizim komandamız deyil, bu xalqın komandasıdır. Biz də bilirik hansı komandanı təmsil edirik. Son damla qanımıza qədər mübarizə apardıq ki, bu arzumuza çataq.